20 iyul tarixində sərhədləri bağlama, xalqı əsir saxlama şüarı ilə Bakıda aksiya keçirilib. Aksiya iştirakçıları aksiyanın yerini Nazirlər Kabinetinin önündə təyin etsələr də polislər buna imkan verməyib. Ümumilikdə baş tutan aksiya zamanı 30-a yaxın şəxs saxlanılaraq polis bölməsinə, bir qismi isə ərazidən uzaq yerlərə aparılaraq oradan sərbəst buraxılıb. Etirazçılar arasında siyasi partiya mənsubları, bir neçə tanınmış aktivistlər, qazilər və narazı vətəndaşlar da yer alıb. Kanal 10 olarak 20 iyul aksiyasından olan görüntüləri sizlərə təqdim edirik. Ne bileyim, bu nətər bəz olur, bu Azərbaycan nətər olur? Hardan gəlmişsiniz hanım? Mən bir dəqiqətdən gəlmişim. Bilimlə gəlmişim, mən xəstə adamım, ayaqlarım xəstə, belim şikəstə. Hansı siyasi təşkilatdansınız? Şikəst. Heç birindən böyle. Vətəndaşım gelmişim ki, axı, korona ne oldu? O havada uçanda, eyni havadır da. Havada uçanda tutulmuş, yerdə gedəndə uçulur, avtobusla da tutulur. Bu nədir? Sadiş imzalanır Avropa İktisadi Nöfür. Ama ki, 5-10 nəfər burada yığılışıb, öz ehtiyacını bildirə bilmir. Şarınızı kaldın bir onu görəklər normalda. Quru sərhədlərin bağlı qalmasına mən ehtiyac edirəm. Qazilərimizə inkar etməsinə mən ehtiyac edirəm. Bunu tədbir mən ehtiyac edirəm. Bu nə alçaqlıq, bu nə şərəfsiz. Belə şey olar. Öz başınalıq üçün onur sürürlər bunu. Cama sözünü deməlidir. Kimin haqqı, hüququ budur ki, kim bunlara əmir verir ki, belə şey eləsinlər. Camaça təzik eləsin, hamı gəlib sözünü deməyə. 5-10 dəqiqə bir sözünüzü deyək. Cama sözünü deyəsin, belə. Burada nə var ki? Hansı siyasi təşkilatdansınız? Siz hansı siyasi təşkilatdansınız, yoxsa vətəndaşsınız sadəcə? Mən bir vətəndaşım, bir qazi kimi. Öz etirazım ümumiyyətlə fərqi yoxdur onun. Sadə vətəndaş olsun, qazi olsun, siyasi fəal olsun. Yəni hər kəs öz etirazını bildirməlidir. Birinci şəkildə, normal şəkildə siz bir qazi kimi bir sual verə bilərəm. Bax, bu son günlərdə qazi intiharları barədə nə söz, nə deyə bilərsiniz? Burada qazi intiharları biz çağırış elədik. Deyir ki, bunu son qoysun, tədbir görürsün, amma heç bir şey olmur. 36 bunun səbəbi nədir sizcə? Qazilərin intiharını. Əvvəldə ki, sosial problemlər, onların bicanəlik, bicanə yanaşırlar. Yəni ki, maraqlan bunlar da. Başdan gəldiyi deyirlər, 5-6 nəfəri çıxarmaqla, televizora çıxarmaqla o demək deyil ki, hamısı yaxşı yaşayır. Təşəkkür edirik. Atam, nasıl bu yaşayır? Qarabağın üstündə. Mənasız zərbələrdə, mənasız bir əsasla bağlayıb bunu, heç bir əsas da yoxdur demək olar, quru sərhədlərin bağlanması kimi. Buna etiraz olaraq gəlmiş, heç bunu sözümüzü deməyə imkan vermədilər. Bunun təşkilatçı Tofiq bəy Yaqubunu çox çabuk şəkildə zorluq götürdülər buradan. İmkan vermədən danışmalar, şu nəhsləri ayrı saldılar. Yəni ki, adam çox gələ bilərdi, yəni çox gəlir, yığılır, amma imkan vermədi. Cəmaatın birləşməsinə imkan vermədilər. Bu asıl göstərir ki, elementar kiçik bir etirazdan da hakimiyyət o qədər qanunsuz işlərlə məşğuldur ki, ondan qalır, kiçik bir etirazdan da qorxurlar. Adı sədidir. Mehriban Hüseyin, Azərbaycan Xalq Cəbhəsi Partiyası. Qazidir o, qazidir, qardaş, qazidir o, qazidir. Qolların vurub apardılar qazını. Qazını. Bunu da soxma. Hələ bu hazırım. Sərhədlər açılsın. Sərhədlər açılsın. Vallahi, Sərhəd açılsın.